Sağlıq Qarabağ münaqişəsi tarixə qovuşdu. Bunu qoşulmama hərəkatının xarici işlər nazirlərinin onlayn formatda aralıq konfransında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev video formatda çıxışında deyib. 30 ilə yaxın idi ki, Ermənistan ərazimizin təqribən 20%-ni işğal altında saxlayırdı. Ermənistan Azərbaycanlılara qarşı etnik təmizləmə aparıb. 1 milyondan çox Azərbaycanlı qaçqın və məcburi köçkünə çevrilib. Ermanıstan 1992-ci ilin fevralında Xocalı soyqırımını törədib. 106-sı qadın, 63-ü uşaq olmaqla yüzlərlə dinc insan qətli edilib. Xocalı soyqırımı 13 ölkə tərəfindən tanınıb. Bu təcavüzə cavab olaraq Azərbaycan ordusu əks hücum əməliyyatına başladı və işğal altındakı ərazilərin böyük hissəsini azad etdi. 44 günlük müharibə nəticəsində tam məğlubiyyət uğrayan Ermənistan 2020-ci il noyabrın 10-unda kapitulyasiya aktına imza ataraq Azərbaycanın işğal altındakı digər ərazilərindən qoşunlarını çıxarmağa məcbur oldu. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının yuxarıda qeyd olunan qətnamələrinin icrasını təmin etdi. Beləliklə Azərbaycan 30 illik münaqişəyə son qoydu. Hərbi və siyasi yollarla özünün ərazi bütövlüyünü və tarixə ədaləti bərpa etdi. Dağlıq Qarabağ münaqişəsi tarixə qovuşdu. Azərbaycanın şanlı qələbəsi beynəlxalq hüququn, ədalətin və qoşulma mərəkəti dəyərlərinin təntənəsidir. Prezident İlham Əliyev həm də qeyd edib ki, minalar azad olunmuş ərazilərdə yenidən qurma prosesini və məcburi köçkünlərin evlərinə qayıdışını ləngidir. Mən bu yaxınlarda ölkənin növbəti 10 illik üçün sosial-iqtisadi inkişafına dair 5 milli prioritet müəyyən etmişəm. Digər məsələlərlə yanaşı, 100 minlərlə məcburi köçkünün doğma yurtlarına ləyaqətli və təhlükəsiz qaydışı əsas prioritetimizdir. Lakin əsas çətinlik Ermənistan tərəfindən basdırılmış çoxsaylı minalardır. 2020-ci ilin noyabrında Ermənistan tərəfindən kapitulyasiya sektorunun imzalanmasından sonra mina partlaması nəticəsində 30-a yaxın Azərbaycan vətəndaşı həlak olub. 100 nəfərdən çox insan isə yaralanıb. Bundan əlavə, minalar azad olunmuş ərazilərdə yenidən qurma prosesini və məcburi köçkünlərin evlərinə qayıdışını ləngidir. Belə geniş ərazilərin minalardan təmizlənməsi olduqca zaman və resurs tələb edir. Ermənistan mina xəritələrini verməkdən boyun qaçır. Beynəlxalq ictimaiyyət Ermənistanı məcbur etməlidir ki, azad olunmuş bütün ərazilərin mina xəritələrini Azərbaycanla versin.